Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünün əsas siyasi xəbərlərini diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. Erməni generalının evində əməliyyat keçirilib. Silah və maşın kolleksiyası aşkarlanıb. Ermənistan parlamentinin deputatı Marvel Qriqoryan deputat toxunulmazlığından məhrum edilib. Bu barədə parlamentin bugün keçirilən iclasında qərar verilib. Səs vermədə 85 deputat iştirak edib, onlardan 81 nəfəri qərarın lehinə, 3 nəfər isə əleyhinə səs verib, bir səs isə etibarsız sayılıb. Qeyd edək ki, Ermənistanın Müdafiə Nazirinin sabiq müavini Marvel Qriqoryan bir neçə gün öncə bağ evində qanunsuz silah və döyüş sursatlarının aşkar edilməsi ilə əlaqədar saxlanılıb. Daha sonra Milli Təhlükəsizlik Bürosunun yaydığı məlumatda deyilir ki, deputat 2016-cı ilin aprel döyüşlərində erməni əsgərlərinə göndərilmiş yardımı mənimsəməkdə təqsirli bilinir. Avropa Məhkəməsinin tarixində 18-ci maddənin lideri Azərbaycan oldu. Azərbaycan Avropa Şurasına ən son daxil olan 5 ölkədən biridir. Hər hansı dövlət Avropa Şurasına üzv olandan sonra insan hüquqları və əsas azadlıqların müdafiəsinə dair Avropa Konvensiyasını ratifikasiya edir. Vətəndaşları da Avropa Məhkəməsinə üz tutmaq hüququ qazanır. Bu anlamda 16 ildir ki, Azərbaycan vətəndaşlarının da belə bir hüququ var. Avropa İnsan Hakları Məhkəməsi 68 illik fəaliyyəti dövründə yüzlərlə qərarından cəmi 12-sində konvensiyanın 18-ci maddəsinin pozuntusunu tanıyıb. Bu 12 pozuntunun 7-si Azərbaycanın payına düşür. Sözü gedən 18-ci maddənin izahı belədir. Hüquq və azadlıqlarla bağlı bu konvensiyada yol verilən məhdudiyyətlər nəzərdə tutulduqdan başqa hər hansı digər məqsəd üçün tətbiq olunmamalıdır. Başqa sözlə, bu maddə dövlətin öz vətəndaşlarının hüquqlarını hər hansı başqa məqsədlə məhdudlaşdırmasını qadağan edir. Real Partiyasının sədri İlqar Məmmədovun seçkilərin monitorinqi və demokratiyanın tədrisi mərkəzinin rəhbəri Anar Məmmədlinin, hüquq müdafiəçisi Rəsul Cəfərovun Nida hərəkatının fəallarının şikayəti üzrə qərarda Avropa İnsan Hakları Məhkəməsi ərizdəçilərin həmin hüququnun pozulduğunu təsdiqləyib. Bu qərarın 4-ü elə bu günlərdə çıxarılıb. Avropa İnsan Hakları Məhkəməsi jurnalist Əfqan Muxtarlının işi üzrə Azərbaycan və Gürcüstan hökumətlərinə suallar ünvanlayıb. Avropa İnsan Hakları Məhkəməsi həbsdəki jurnalist Əfqan Muxtarlının bir neçə epizod üzrə şikayətlərini araşdırmağa başlayıb. Bu haqda Avropa İnsan Hakları Məhkəməsinin saytı xəbər verir. Əfqan Muxtarlının şikayətləri iki dövlətə, Azərbaycana və Gürcüstana qarşıdır. Onu məhkəmədə Azərbaycandan və Gürcüstandan olan vəkillər qrupu təmsil edir. Əfqan Muxtarlının Gürcüstandan olan vəkilləri Avropa İnsan Hakları Məhkəməsinə şikayətlərində bildiriblər ki, jurnalistə münasibətdə Avropa Konvensiyasının 1-ci, 3-cü, 5-ci, 6-cı, 8-ci, 10-cu və 13-18-ci maddələri pozulub. Gürcü vəkilləri həmçinin konvensiyanın 4 saylı protokolunun 2-ci, 7 saylı protokolunun 1-ci və 12 saylı protokolunun 1-ci maddələrinin pozuntusuna yol verdiyini iddia edirlər. Jurnalistin Azərbaycanlı vəkilləri isə Azərbaycanda Əfqan Muxtarlıya münasibətdə konvensiyanın 1-ci, 5-ci, 6-cı, 10-cu və 18-ci maddələrinin pozulduğunu iddia ediblər. Almanya kansleri Angela Merkel sammit toplayır. Mühacir axınına qarşı tədbirlər görüləcək. Almanya kansleri Angela Merkel, miqrantların axınından ən çox təsir görən Avropa Birliyi ölkələrinin iştirakı ilə təcili zirvə toplantısı planlaşdırır. Bu barədə Bild qəzeti məlumat yayıb. Nəşrdə qeyd edilir ki, görüş bu həftə sonu baş tutacaq. Beləliklə, görüş müntəzəm keçirilən Avropa Birliyi samitindən əvvəl 28-29 iyun tarixində keçirilə bilər. Real Partiyasının sədri İlqar Məmmədov TANAP qaz kəməri açılışına öz münasibətini bildirib. İki saylı cəza çəkmə müəssisəsində cəza çəkən Real Partiyasının sədri İlqar Məmmədov TANAP qaz kəmərinin açılışına münasibət bildirib. İlqar Məmmədov yazır. Ötən il dekabrın 5-də mənim işimlə bağlı Avropa Şurası Nazirlər Komitəsi rəsmi olaraq hakimiyyətə qarşı xüsusi icraata başlayaraq 60-46.4 maddəsini ilk dəfə tətbiq etdi. 47 ölkədən 39-u bu qərarın lehinə səs verdi, 8 ölkə isə bu qərarı dəstəkləmədi.
Bu 8 ölkədən 4-ünün 12 iyun tarixində Tanap qaz kəmərinin açılış mərasimində ən yüksək, yəni prezidentlər səviyyəsində təmsil olunması məni təəccübləndirmir. 5-ci ölkənin bayrağı da mərasim zamanı asılmışdı, amma Tbilisinin ora kimi göndərməsini mənə buradan, yəni türmədən bilmək çətindir. Nümayişkaranə şəkildə Tanapın da bir hissəsi olduğu Cənub qaz dəhlizinə neytral mövqe nümayiş etdirir. Çünki Amerika Birləşmiş Ştatlarına görə özü və Almanya üçün daha vacib olan Şimal axını 2 layihəsinin legitimliyini qoruyur, deyə İlqar Məmmədov bildirib. İnsan haqları kütləvi şəkildə pozulur. Hüquq müdafiə fəalları Milli İnsan Haqları gününü qeyd edir. Fəallar insan hüquqları sahəsində durumun acınacaqlı olduğunu bildirir. Azərbaycanda insan haqları kütləvi şəkildə pozulur. Çoxsaylı siyasi məhbuslar var. Vətəndaş fəalları həbsə məhkum edilir. Media azadlığının, siyasi və sosial azadlıqların durumu dözülməzdir. Ölkədə qadınların, uşaqların və hər kəsin hüquqları pozulur. Bu ifadələr iyunun 18-də hüquq müdafiə fəallarının Milli İnsan Hüquqları Günü münasibəti ilə keçirdiyi toplantıdakı çıxışların ana xəttini təşkil edib. Ölkədə vətəndaş cəmiyyəti azad media məhv edilib, özbaşınalıq, aqressivlik, cəzasızlıq göz önündədir. Azadlığa və demokratiyaya çağırış edən insanlar dövlətə təhlükə kimi təqdim olunur. Tənqidlərə görə insanlar həbs edilir, fəal gənclər təqib olunur. Bütün bunlar demokratik azadlıqlar uğrunda mübarizə aparan insanları narahat etməyə bilməz deyə Helsinki Vətəndaş Cəmiyyətinin həmsədri Arzu Abdullayeva bildirib. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.